Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gələn il orta aylık pensiyanın məbləği 327 manatdan 343 manata qaldırılacaq. Bir az xəbər verir ki, bunu APAY açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O bildirib ki, yaşa görə pensiyanın məbləği isə 331 manatdan 372 manata çatacaq. Digər pensiya növlərində də artımlar olacaq. Əlilliyə görə pensiyanın məbləği 38 manat artaraq 261 manatdan 299 manata, ailə başçısını itirməyə görə pensiyanın məbləği isə 35 manat artaraq 263 manatdan 299 manata çatacaq. Qeyd edək ki, minimum pensiyanın məbləği 200 manatdan 240 manata qaldırılır.